Sabahlar vaktiniz hayırlı olsun, değerli izleyiciler. Fırdalanda böyle bir üç otağdan ibaret həyat evi satışa çıxıb, tam təmirli vəziyyətdə gördüyünüz kimi. Bu həyat evi yerləşir Fırdalanda Gülünar restoranın yaxınlığında. Dayanacaqdan harcısa bir 100 metr aralıda yerləşir. Hal-hazırda evin dəhlizindəyik. Belə bir dəhlizi var yox. Dəhlizdən solda belə bir mətbəx var. Bura evin bir otağıdır. Ev gördüyünüz kimi yeni təmirdən çıxıb. Təmirdən sonra yaşayış olub bu yerdə. Kombi xətləri çəkilib. Bu evin ikinci otağıdır. Burada evin üçüncü otağı. Gördüğünüz gibi tam təmirli, gözəl zövqlə təmir olunur. Üç otağdan ibarətdir. Qiyməti 32 min manata deyilir. 32 min manatdır və ya lazada endirim olunacaq. Burada evin sanitar boşalıb. Aksesuarların hamısı quraşdırılıb. Belə deyək, yaşayışa tam hazır vəziyyətdədir. Qazı, suyu, işığı hamısı çəkilib hazır vəziyyətdədir. Belə bir həyəti də var. Həyəti nəsə şimdə göstərmişsə, belə xudmanı həyəti var. Belə xudmanı həyəti var. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.